Mövzu ilə bağlı şəhər sakinləri arasında sorğu keçirdik. Soruşduq ki, Məhəmməd Əmin Rəsulzadəni tanıyırsınızmı? Görək, Novxanı bələdiyyəsinin sədrinin dediyi kimi, hamı Rəsulzadəni tanıyırmı və onun fəaliyyətindən xəbərdardırmı? Yoxsa tarix yazmış insanlar yavaş-yavaş tarixdən silinirmi? Məhəmməd Əmin Rəsulzadə kimdir və ona layiq olan dəyəri verə bilirik? Kimliyini hamı bilir kimdir. Azərbaycanın birinci müstəqilliyini yaradanlardan biridir. İkinci vabşı heç nə dəyərin verə bilmirik. Nə inəmişik? Bir dənə heykəl qoymaq istəyirdilər, onun da yerinə 3 dənə göbələk qoyublar, qutardı getdi. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cumhuriyyətinin qurucusudur, hansı ki 1918-dən 1920-ci ilə qədər mövcud olub. Bir il neçəsə ay, nə yadımda deyil. Ona layiq olan dəyəri verə bilərik mi? Məncə yox. Çünki yəni, nə kitablarda o qədər də adı çəkilmir. Sadəcə bir ilin cümhuriyyət ilə elan olması da heç nəyi dəyişmir. Məhəmməd Əmin Rəsulzadə dövlətimizin müstəqilliyinə səbəb olan insandır. İlk dəfə onu bilirəm. Amma məncə layiq olduğu dəyər ona vermirik. Tək onu da yox. Həm Məhəmməd Əmin Rəsulzadənin, həm Əbu Fəzəlçi bəyin, onların hamısının yəni, çox çıxartmağa çalışırlar da aradan, yəni istəmirlər ki, gələcək nəsil onlar haqqında nəsə bilsin, yəni onların aliyyətləri haqqında nəsə. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın çox mühüm, dəyərli şəxsiyyətlərindən biridir və bu şəxsiyyət kimdir, sonunda bunu cavab verə bilərəm ki, Azərbaycanın ilk müstəqilliyini əldə etməsinə nail olan, olan biri, yəni müdrik bir insandır. İkincisi də gəldikdə isə layiq olan dəyəri xeyir vermirik, çünki niyə? Bu yaxında sosial şəbəkələrdə hətta onun portretini belə deyək də, çox zibil yeşinin yanında belə çəkib sosial şəbəkələrə çox belə fəxrlə qoyulurlar ki, sanki elə bil ki, yəni, bu belə də olmalıdır. Bu çox əzablı və yəni belə deyək, çox ağrı acılı bir görüntüdür. Və mən o qısa olaraq sonunda onu demək istəyirəm ki, qətiyyən layiq dəyəri vermirik və çox təəssüf ki, amma çox qürur verici, yəni Azərbaycan qürur duymalı ki, belə bir şəxsiyyəti olub. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cumhuriyyətinin qurucusudur 1918-ci ildə Azərbaycan dövlətini qurub. Müvafiq dəyər də dövlətimiz tərəfdən də, xalq tərəfdən də verilir. Son günlərdə onun barelyefinin sökülməsi haqqında fikriniz nədir? Barelyefin sökülməsi barədə mənim məlumatım yoxdur. Ona görə də konkret cavab verə bilmərəm. Cumhuriyyətin rəhbəri Azərbaycan Demokratik Respublikasının ilk rəhbəri qaldı ki, dəyərini verə bilirikmi? Yox. Onun qurduğunu biz heç dəyərini verə bilmirik, qardaş, yox, verə bilmirik. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan ilk dəfə müstəqilliyini qazanmasında əsas rol oynayan böyük şəxsiyyətdir. Dəyərlərin indiki yenidən demokratiya yaranandan sonra Məhəmməd Əmin Rəsulzadənin gördüyü işlərin bir neçə hissəsini necə deyim, qiymətləndiriblər. Yəni, orta məktəb dərsliklərində də Məhəmməd Əmin Rəsulzadənin adı keçir. Dərsliklərin çoxsunda onun necə bir insan olduğu haqqında məlumatlar verilir.